Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Haber verdiğimiz kimi, dünən aktör İbrahim Çingiz ile həmkarı Aydan Axundzadənin toy olub. Akşam Nöqtəaz cütlüyün açıq havada keçirilən xoş günündən görüntüləri təqdim edib. Qeyd edək ki, İbrahim əməkdar artist Çingiz Əhmədovun oğludur. Uzun müddətdir sevgili olan Aydan ve İbrahim bu ilin yanvarında nişanlanıblar. Allah xoşbəxt eləsin.